Allahın baxışı nədir? İnsan bütün həyatını Allahla ünsiyyətdə qurmaqda keçirməlidir. Bütün həyat belə olmalıdır. Ünsiyyəti də özdə olmaz, ha, bura girdik, burada ünsiyyət get gözüşmüş. Bütün həyat ünsiyyətdən ibarət olmalıdır. Ünsiyyət üç cürdür. Allahla ünsiyyət. Bir ünsiyyət var, deyirlər, əl-uns bil-xəlvə, xəlvətdə ünsiyyət. Adam var, ha, görsən, çəkildi bir kənara, baxır, sağda adam, o kənarda heç keçir. Başlayır Allah nə inəməyə, ünsiyyət qurmağa. Uşaq qapında bağlı uşaqlar çıxardır bayıra, biraz səs gələn kimi namazda hisslənir, evdəkilərin üstünə qışqırır. Ulan sakit, bir dənə səsin kesməmdən ünsiyyət qura bilmir Rəbbimlə. Bu necə ünsiyyət qurur? Xəlvətdə. Xəlvəti al, ünsiyyəti qura bilmir. Buna deyilə, əl-uns bil xəlvə. Bəzi insanlar belədir. İkinci nə deyim? Əl-uns bil ibadə. İbadətlə ünsiyyət quranlar. Bir dənə ibadətə bağlanıb, onu ondan al, qırğın düşər. Yapışıb ondan bıraxmır. Məsələn, sən indi oturmuşsan, görsən zikr eləyən adamdır. Da xütbəyə qulaq asır, zikr eləyir. Yox, yani, deyirsən zikri saxla qulaq, deyimə zikrimə. Çünki zikrlə ünsiyyət qura bilir. Biri deyir, çağırdılar bir nəfəri işə, gəl filan kəsin, kömək elə, gələn gəldi, kömək elədi. Da kömək eləmək də Allah sevdiyi bir şeydir. Da kömək eləyəndən sonra ağladı, ağladı. Niyə ağlayırsan? Dedi, ziyarətə Aşur həmişə bu vaxt oxuyurdum, əlimdən çıxdı. Dedi, sən əl-uns bil ibadə, ünsiyyəti ibadətlə qurmusan da, sırf o ibadətlə, o ziyarətə Aşur ilə sırf bağlanırsan Allaha. Elə bu da xidmətdir də insana, ged onunla, o cür nə ibadət elədi? Nə fərqi var ki? Allahla danışmaqdırsa, o da danışmaqdır, bu da danışmaqdır. Ünsiyyətcə ziyarət də ünsiyyətdir, o da ünsiyyətdir. Bəzi vaxtlar ibadət girir Allahla bizim aramıza. Yaxşı mənada. Bir dənə də ünsiyyət var, bax, bu məsələnin fövqüdür. Buna deyilə, əl-uns billah. Allahla ünsiyyət qurmaq. Burada daha ibadət deyil. Burada əbd olmaqdır. Açıram üstə mənanı. Əbd olmaqdır. Ol insanlar ki, ibadətlə ünsiyyət qururlar, onlar ibadətlər arasında seçim eləyirlər, Allah qəbul edir. Mən bu ibadət edilmək istəyirəm. Yaxşı. O insanlar ki, əbddilər, Allah seçir, o təslim olur. Bir dənə misal deyim sizə. Bir nəfər gəldi ustadın yanına, dedi, ustad, dedi, bəli. Dedi, mənə bir dənə ibadət dilən. Dedi, 40 gün gecə ibadət elə. Dedi, baş üstə. Dedi, 40 gün davamlı bunu eləsən, inşallah qapılar açılar. Ustadından ayrıldı, ustadı da Arif idi. Getdi. Gəldi, 25-ci gün idi ki, gecə ibadətlə məşğul idi, qapı döyüldü. Gecə vaxtı qonaq gəldi, gecə də qonaq gələr. Allah sənə kömək olsun. Gəldi də indi, gəldi, girdi içəri. Bu indi qalıb bunu ilə söhbət eləsin, yemək qoysun qabağına, özü geçsin o gecə ibadətinə. Ona da buna qulluq eləsin, o gecə ibadəti qalsa, 25-i təzdən başlayacaq yazıq. Deyib davamlı ilə. İlişib də. Burada seçim arasındadır. Neyniyim, neynəmiyim. Birdən dedi, yaxşıdır, bu Allahın qonağıdır da, daha təzdən başlayaram. Getdi ona qulluq elədi, xidmət eləm, ibadət eləmədi. Sabahsin ustadının yanına gedəndə görüşəndə, ustadı da uzaq görən idi, bilən idi, bəsirətli idi. Dedi, 40 günə nəyə alacaqdınsa 25 gün aldı. Çünki səni üçün maraqlı bəndə olmaq idi. İlişib qalmamışdın ibadətdə. Kəfəalis şeytani nəsibən fik ən yəngüləkə min taatin ilə taat. Şeytan üçün bu yetər ki, səni ibadətdən obisi ibadətə çəksin. Nə deməkdir? Oturmuşsan, getməlisən dua oxumağa, bu yana ana xəstədir. Səndən tələb nədir? Anava qulluq elə. Öyrəşmirsən axı duaya. Şeytan orada gəlir vəsvəs edir, get duaya, get duaya. Deyir, şeytan həmişə insanı günaha dəvət eləmir ki. Bəzi vaxtlar Allah istəyən ibadəti alır əlindən, öz istədiyin ibadəti verir sənə. Deyir, şeytan üçün bu yetər. Əbdlə abidin fərqi var. Abid ibadətləri seçir, Allah qəbul edir. Əbd isə Allah seçir, bəndə təslim olur. Bəndə təslim olur.